Reuters agentliyi Ermənistanın Bərdəni raket atəşinə tutmasından yazıb. Agentlik hücum nəticəsində 21 nəfərin həlak olduğunu bildirib. Qeyd olunub ki, Cənubi Qafqazda təxminən 30 ildir davam edən münaqişə regionu bürüyə biləcək daha geniş müharibə risklərini artırıb. Bu, həm də Azərbaycandan dünya bazarlarından neft və qaz daşıyan boru kəmərləri üçün təhlükə yaradır. Agentlik bildirib ki, raket hücumu nəticəsində Azərbaycan Qızıl Aypara Cəmiyyətinin bir könüllüsü həlak olub, daha 2 nəfər isə yaralanıb. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Avrasiya Regional Direktoru Martin Şub son atışmalar Dağlıq Qarabağ münaqişəsinin nəzarətdən çıxma riski olduğuna işarə edir. Qorxunç həddə mülki itkilər yaşanır deyə qeyd edib. Qəsəbədə yaşayan 35 yaşlı evdar qadın Aysel Hüseynova oğlu ilə alış-verişə çıxarkən iki partlayış səsi eşitdiyini bildirib. İkinci partlayış zamanı yaralanıb. Mən özümə gələndə artıq təcili yardımda idim. Ayaq və qolumdan xəsarət almışam. Oğlum yanımda deyildi. Harda olduğunu bilmirəm. Agentlik qeyd edib ki, Dağlıq Qarabağ beynəlxalq səviyyədə Azərbaycanın bir hissəsi kimi tanınır.